Bugün hava buludludur. Yağış yağır. Küçələr boş. Bircə mənəm dolanıram sərxoş sərxoş. Ara sıra ağac altda, künc bucaqda, gür yağışdan daldalanan adamlar var. Heyrət dolu nəzərlərlə baxır mənə o adamlar. Düşünürlər, bu sərsəri kimdir görən? Tamam suyun içindədir, amma gülür, ağlı çaşıb. Bu sevgisiz, bu qorxacaq insanlara nə deyim mən? Onlar məni dəli bilir. Kaş ki biri soruşaydı yaxınlaşıb, nə gülürsən? Gül yağışda gəzmək nədir? Baxan deyir, bu dəlidir, divanədir. Amma neynim? Yoxdur bunu soruşanım. Heç olmasın. Dəli deyib sevinsinlər, qoy gülsünlər xısın xısın. Dəlliyim mövzu olsun ağacaqda duranlar üçün. Danışmağı söz tapsınlar bu yur yağış kesənə dək. Olsun mənim gülüzlüyüm bir bəhanə, gülə gülə bir gənc oğlan bir gənc qızı açsın ürək. Çətirini evdə qoyan qəmgin qadın mənə baxıb unutsun öz kədərini. Obrazını güldürməyə söz tapmayan məyus yazar pəncərədən məni görüb yaratsın şah əsərini. Əlimdən bu isti yeri alar deyə avtobustan çəp-çəp baxıb baxışını qaçıranlar sevinsinlər. Maşınlarla şütürəyərək axan suyu üzərimə sıradanlar sevinsinlər. Hər görənə sevinc versin, nəşə versin gülünclüyüm. Bu qəribə görüntü ilə insanların kədərini qılınclıyım, qüssəsini qılınclıyım. Şölə-şölə gün şüası yayılsın bu zürəklərə. Soyuq-soyuq yağan yağış dönsün yağan çiçəklərə. Boşalsın qoy adamların nəfəsindən tərləyən hər dayanacaq. Heç kim yaxış qorxusundan künc bucaqda gizlənməsin. Axı hələ bu yağışdan, bu soyuqdan çox olacaq. Yaxın gəlin, bu yağışın nəğməsində sözlərimə qulaq asın. Mənim dəli olmağıma bir səbəb var. Mən sevirəm. Ala gözlü, şəkər sözlü bir nigarı, bu payızın yağışında tələsirəm görmək üçün o baharı. Bu təbiyyət çox acizdir yollarımı bağlamaq üçün. Gərək yeni fəlakətlər icad etsin məni yoldan saxlamaq üçün. Siz də daha gizlənməyin. Bu qorxudan azad olun. Qoy bu yağış elə yaxsın, olsun dəniz. Sevginizdən qüdrət alın. Eşqinizdən qüdrət alın. Sevdiyiniz insanların görüşünə tələsin siz. Sevdiyiniz insanların görüşünə tələsin siz.